İlkçi gedirsən İmam Rızağın ziyaretine ya, deyirlər ağa möcüzələrindən də nə istəsən verir də. Ağıllı adamlar nə istəyirlər? İmamın özü. Onu mənə bir nəfər dedi. Deyir mən 94-cü ildə dedi ya 92-ci ildə ilk dəfə ki Məşəd ziyaretine gedirdim. Dedilər ki nə istəsən ağa verər. Bu söhbəti mənə eləyib o qardaş 2006-2007-ci ildə. Deyir ki, mən eşitmişdim ki, gedəndə dedilər ki, nə istəsən ağa verəm. Mən də deyir, dedim ki, ağa, mən elə səni istəyirəm. Ki, ayağımı qapından kəsməm. İndi artıq mənim Məşəd ziyarətimin sayı 250-ni keçir. 250 dəfədən çox İmam Rıza əleyhissalamı ziyarət edir. Bilirsiniz nədir? İmam Rıza əleyhissalamı adam 250 dəfə görür. Yəni, qiyamətünsün sənin 250 dənə yerdə özvə dayı-dayı tapırsan. 250 çətinliyində sənin sponsorun var. Bütün problemlər və həll edəcək. O kişinin qəziyyəti yadınızda deyib, yox elə təbərrükən bir də yadınıza salın. Bir nəfər deyib, 61 dəfə İmam Rıza ağanı ziyarət eləmişdir. Düşünürdüm ki, görəsən, şək baxımından yox ha, sadəcə istəyirdim, bilən nədir. Düşünürdüm ki, görəsən, bunun qarşılığı nədir? Yəni, nə qədər savabı var İmam Rıza ağanı ziyarət eləməyin? Günlərin bir günündə yuxuda gördüm ki, ölmüşəm, qoyublar məni qəbrə, Nəkirlə Münkir gəldi. Nəkirlə Münkirin də gəlişi, da mütləqdir də. Təlqində deyir ya, İza ətəkəl mələkənil müqərrəbani rəsuləyni min indəllahi təbarəkə və təala və səalak sualları sayır. Ən Rabbikə və ən Nəbiyikə və ən Dinikə və ən Kitabikə və ən Qiblətikə və ən Əimmətik. Gəli bu sualları verəcəklər də mələklər. Bunların da gəlişi mütləqdir. Tərəf deyir, gördüm, Nəkirlə Münkir gəlmələr. Elə bismillah eləmək istəyirlər ki, sorğu suala başlasınlar, qəbrimə bir dənə də qapı açıldı. Bir dənə nurani şəxsiyyət daxil oldu mənim qəbrimə. Mələklər bunu görən kimi salam verdilər, əllərin qoydular sinələrinə, ehtiram elədilər, üzr istədilər, getdilər. Deyir, mən mat qaldım. Bu necə bir şeydir? Allahın mələkləri bundan üzr istəyirlər. Deyir, mələklər gedəndən sonra o mələklərin gəlişində bir sıxıntı var axı. O mələklərin əzəməti adamı tutar. Özdə elə belə əzəmət deyil. Allah və İsmət Həzrəti Zəhra bizə orada pəna versin. Hədisdə var. Ehtimalən də Həzrət Rəsulullahdan deyil. Buyurur qəbirdə mələklərin əzəməti sizə elə tutar ki, deyərlər mən Rabbik deyərsən ənd. Deyər Allahın kimdir deyərsən sənsən. Elə bilərsən elə hər böyüklən Allah olur. Əlbəttə o da o insanlara aiddir ki, burada elə hər böyükə Allah demişdilər. Mələklərin əzəməti elə belə məsələ deyil. Qəbirdə bəzən əzəmət deyir səni elə tutar ki, mələkə deyərsən ki, Allah sənsən. Elə bilərsən, elə hər yekədən Allah olur da. Deyir, onsuz o mələklərin əzəməti məni tutmuşdu. Artıq mən təşvişə düşmüşdüm. Gördüm bu nurani, bir dənə axsaqqal kişi gəldi, daxil oldu mənim qəbrimə. Mələklər üzr istədilər, baş əydilər, əlisinə də çıxdılar, getdilər. Dedim, ağa sənə qurban olum, sən kimsən? Mənim bu günümdə gəlmirsən mənim qəbrimə. Dedi, 61 dəfə ziyarətinə gəldi Yunaraya. İmam Rıza əleyhissalam. Narahat olub. Və qeyd elədi. Dedi, filanı, bu bir. Yəni, sən mənə 61 dəfə ziyarət eləmsin. Mən də səni 61 dəfə ziyarət edəcəm. Bu bir. Hələ 60 dəfə də bundan sonra harada çətinliyə düşsəm, mən sənin başımın üstündə olacaq. İndi bir növər gələ yüzlərlə imamla görüşə, yəni qiyamətin ən çətin səhnələrində özü üçün yüzlərlə yerdə arxadayaq seçib. Yüzlərlə yerdə arxadayaq seçib və hazırlayıb. Bəs insan eləyə bilər bu ayda duasını qəbul elətdirsin. Eləyə bilər səsin eşitdirsin. Və bir dənə aydı ki, imam buyurur, və yurhamu fihil buka. Bu ay bir dənə aydı ki, Həzrət Əli buyurur, Allah bu ayda gözyaşlarımıza rəhm eləyər. Yurhamu fihil buka. Ağlamağımızın xüsusi dəyəri var. Çalışın, bir xəlvət tapasınız bu gecələrdə Allahla. Bax, bilin, hədisdə var, İmam Baqir əleyhissalam buyurur, məsələn, indi üçün. Yəni 10-15 dəqiqədən sonra bizdə
O başlayacak hayata geçmeye. Proses başlayacak. Bizde yani. Dünyanın her yerinde gelir ve bilirsiniz de yeryüzünde 24 saat ezan verilir. Yadınıza geldi bunu bir netiyle bundan kabak demişti. Hesaplayıblar. Yer küresinde 24 saat fasılasız ezan verilir. Saat farklarına göre. Bakın. 24 saat Allah yarattığı aleme ezansız koymuyor. 24 saat insanlar Allah'a taraf çağırırlar. Ama biz 24 saatlik sutkamızda 26 saat Allah'tan kaçırırız. Her an ezandı. İmam Bağraqa buyurur ki, mübarek ayın her iftar vakti ki çatdı, Allah milyonları cehennemden nicat verir. Adam bir tane vakt eliye, Ramazan ayının geceleri bu cürtte, gece oturasan, bir kalbimi sındırasan ki Allah bak indi bir melekler yazırlar da bu bendelerin adı, filan kes nicat tapdı, filan kes nicat tapdı. Allah görürse benim de adım var o siyahıda yoksa yok. Ben düşebildim o siyahıya yoksa yok. Her gün milyonlar Allah nujelni bir dene ben ora düşebilmedim. Axı beni ora salmak senden neye azaldır? Ya salmamak sana ne verir? Allah beni saldın cehennemden nizat tapanların içine. Bir şey ki senden azalmadı. Beni salmadın, apardın beni cehenneme. Allah cehennemin ki bana ihtiyacı yoktu. Odunun ki bana ihtiyacı yoktu. Alovun ki bana ihtiyacı yoktu. Axı benim cehennemde de olsam bir mənası yok. Elə Allah'lıq elə mənə nizat verdi. Hazret buyurur, bu gecelerde Allah'la bir xüsusi əlaqə qursuz, yürhəm fiyil buka. Gözümüzden yaş çıxdı, o yaşlara Allah xüsusi rəhmət verib bu ayda. Ondan sonra buyurur, ve huve şehrun. Var da baktınız hele. Ve huve şehrun fihi leylatun. Ve huve şehrun fihi leylatun. Nezeletil melaiketu fiha mines sema. Bu ay bir tane aydı ki, bu ayın içinde bir tane gece var ki, Hazreti Ali buyurur ha. Deyir, bu ay bir tane aydı ki, bu ayın içinde bir tane gece var ki, nezeletil melaiketu fiha mines sema. Hemin gecede melekler göğden yeryüzüne nazil olarlar. Fetusallimu ala saimin ve saimat. Bi izni rabbihim ila metla'il facir. Niye gelirler? Bu melekler buraya niye gelir? Bilirik de meleklerin her birinin öz xüsusi vazifesi var. Gördüğü işi var. Allah işleri bölüb meleklerin arasında. Yef'alune ma yu'marun. Ne emr olunubsa onu ediyorlar. Emirden çıkmazlar. İhtiyarları yoktu. Niye gelirler melekler oradan bura? Hazret buyurur ki, gelirler oruç tutan kadın ve kişilere Allah'ın izniyle gün çıkana kadar salam versin. Baxın, hardan gəlirlər? Bilən yoxdur ki. Mələklərin adresini bilən var. Nə qədər məsafə qət eləyirlər? Nə qədər yol gəlirlər? Gəlirlər, amma gəlirlər. Həzrət buyurur, nəzələtil məlaikə. Həzrətin sözü haqdır. Həzrət buyurursa deməli gəlirlər. O İmam Baqir ağadan biri soruşduyu, bilirsiniz de biz de Qədir gecesi bilmirik de dəqiq hansıdır. Ona göre üçünü saxlayırıq ki üçündən biridir. Mübarək ayın 19, 21, 23-cü gecələrini. Bir nəfər geldi İmam Baqir ağanın yanına sual elədi. Yəbnə Rasulillah, bir dənə sualım var. Ay Peyğəmbərin balası. Bir dənə söz soruşmaq istəyirəm. Ağa buyurdu ki, buyur. Dedi, siz bilirsiniz Qədir gecesi hansı gecədir? Yoxsa elə bizi kimi siz de sual altında üç dənə saxlayırsınız? İmam buyurdu ki, biz bilirik. Necə bilmiyek ki, həmin gecə yeryüzünə gələn bütün mələklər ilk gəlib bizi ilə görüşərlər. Başımıza təvaf eləyərlər, sonra dağılarlar yeryüzünə. Odur ki, imam buyurur ki, bu bir dənə aydır ki, bu ayın içində bir dənə gecə var ki, mələklər bu gecə Allahın izni ilə gələrlər oruç tutan qadın və kişilərə salam vermək üçün. Baxa, Allah'ın mələikəsi gəlirlər,
Salam vermək üçün. Bilirsiniz, onların salamı nə olur? Salamın hiyə hatta mətləil fəcr olur. Bizim adi salamdan deyil. O salamın içində tam sağlamlıqlar və salamatçılıqlar var. Əhya gecəsinin barəsində Allah Quranda nə deyir? Salamın hiyə hatta mətləil fəcr. Gün çıxana qədər o gecə tam salamatçılıq gecəsidir. O salam o salamlandı. Elə bu salamda o salamlandı. Mələk gəlib bir nəfərə desə salamun aleyk, elə o salamat olur. Əminəmanda olar. Salamat olar, özdə bir söz nədir? Günahlardan amanda olar. Günahlardan, pisliklərdən amanda olar. Ona görə çalışın mələklərin duasını qazanasınız. Bir dənə yolun deyim sizə, hədisdə var. Buyururlar ki, məsum imamlarımız ki, çalışın dua eləyəndə özünüzü unutasınız. Dua eləyəndə özünüz üçün dua eləməyəsiniz. Dua eləyərkən özünü unudan insanlar duada udan insanlardır. Qazanan insanlardır. Amma dua edəndə özlərini dua edənlər bilmək olmaz. Bir şey uducaylar ya uducaylar. Niyə? İmam bu cür buyurur. Buyurur, əgər sən dua eləyərkən özünü yaddan çıxardıb qardaşlarva, bacılarva dua eləsən, Allah bir dənə mələki vəkil eləyər. Otursan gecə gündüz o bəndəm üçün dua elə. Ona görə özünü unudanlar udanlardır. Niyə? Mələk mənim üçün dua eləsə mütləq qəbuldur. Amma mənim hələ sənin üçün elədiyim dua heç bilinmir qəbul olacaq, olmayacaq. Amma hələ bilinmir qəbul olacaq, olmayacaq. Sadəcə özümü unudub sənin üçün elədiyim duanın qarşılığında vəkil mələk alıram Allahdan. Oturur mənim üçün dua eləyir. Amma özümü dua eləsəm elə qalırım özümə. Özümü dua eləsəm, elə qalıram özümə. Döyündü, qəbul olar, olmaz Allah'dır. Ona görə adam çalışa bu ayda mələklərin duasını qazanan. Tənəzzəlül mələikət var, ruhu fiha bi izni rabbihim min kulli əmr. Orucluğun əhya gecəsindəki mələklər gəlirlər ha, yeryüzünə ya. Elə belə gəlmirlər. Min kulli əmr. Bütün işləri olar, baxırlar. Allah həval edib olar. Bütün işləri olar, baxırlar. Mələkin duasını özün üçün alsan, yəni hər şey almışsan. Həm həyat almışsan, həm dünya almışsan, həm ahirət. Niyə? Çünki idarə etmə bunların əlindədir, qədir gecəsində. Min kulli əmr deyir Allah. Hər şey üçün. Var, ruzun o gecə müəyyənləşir. Ömrün, sağlamlığın, yaşayış tərzün. Necə yaşayacaqsan, bütün nəy varsa, nə ilə üzləşəcəksən sən, nə görəcəksən sən, həmən gecə, o da mələkin əlindədir. Çalışaq, heç olmasa mələklərlə də aramızı düzəldir. Pis iş deyil.